Salam əziz həmvətənlər, xoş gördük hamınızı. Mənim 1993-cü ildən günümüzə qədər apardığım mübarizə minlərlə dostumun və yaxın silahdaşlarımın, mübarizə yoldaşlarımın gözü önündədir. Şəxsən tanıyanları deyirəm minlərlə. Təbii ki, eyni zamanda mətbuat üzərindən tanımayan və qiyabi olaraq adımı bilən 10 minlər, 100 minlər mənim hansı yolda olduğumu gözəl bilirlər. Mənim bir dənə məqsədim var. Azərbaycanın torpaqlarının işğaldan azad olunması. Azərbaycan bunun üçün əvvəlcə təbii ki, Azərbaycan hakimiyyətinin içərisinə 1993-cü il milli hakimiyyətin devrilməsindən sonra yerləşdirilmiş daşnaq törtöküntülərindən Azərbaycanı təmizləmək, bu hakimiyyəti milliləşdirmək və sonra da Azərbaycanın torpaqlarını işğaldan azad etmək. Və milli birlik düsturu təvazökarlıqdan uzaq olsa da mənim düsturum olub. İlk dəfə dostlarım da bilir ki, Gənc Aydınlar Hərəkatını quranda onun 3 əsas prinsipi üzərində işlərkən mən milli birlik düsturunu irəli sürmüşəm ki, qurtuluşumuz milli birliyimizdədir. Açıqçası son günlər mən görürəm ki, sosial şəbəkələrdə, internetdə qiyamçı Albay Sürət Hüseynov tək qapıya oynayan futbolçu kimi tək tərəfli hücumdadır və Sürət Hüseynovun 3-cü müsahibəsinə qədər mən izləyirdim ki, görüm Sürət Hüseynov hansı mövqəni seçəcək, hansı yolu tutacaq və bugünə qədər çox təəssüflər olsun ki, bir neçə saatlıq müsahibəsinin içərisində Sürət Hüseynov bir cümlə də olsun mövcud hakimiyyətin 1993-cü ildən üzübəri 27 ildir Azərbaycanda talançılıqla, korrupsiyayla, rüşvətlə məşğul olan Əliyevlə rejiminin əleyhinə bir kəlmədə, bir cümlədə olsun danışmayıb. Ancaq və ancaq 1993-dən üzübəri Əliyev rejiminin sanki bir əskəri kimi axıcı hakimiyyətinə, milli hakimiyyətə daş atmaqla məşğuldur, o hakimiyyəti pisləməklə məşğuldur. Mən sizə sadəcə, əziz həmvətənlər, bir neçə faktı deyəcəm və mən sizin şüurunuza inanıram, mən sizin məntiqinizə güvənirəm və bilirəm ki, siz bu faktlardan sonra özünüz analiz edib bir daha kimin kim olduğu haqqında qərarınızı qətləşdirəcəksiniz. Deməli, 1993-cü ildə 9 fevralda Azərbaycan Respublikasının prezidenti Əbülfəz Elçibəy Gəncə şəhərinə səfər elədi və Gəncə şəhərində fevralın 10-unda geniş müşavirə keçirdikdən sonra Sürət Hüseynovla görüşərək onu prezidentin bu bölgədəki səlahiyyətli nümayəndə statusundan məhrum elədiyini Sürət Hüseynovun özünə bildirdi. Və eyni zamanda həmin görüşdə Əbülfəz Elçibəy Sürət Hüseynova Azərbaycanın deməli yun sənayesi dövlət şirkətinin yaradıldığını, bu istiqamətdə işlərin getdiyini və Sürət Hüseynovun da həmin şirkətə rəhbərlik eləməsini uyğun gördüyünü Sürət Hüseynova bildirib və Sürət Hüseynov da buna razılaşıb. 4 Mart'ta 1993-cü ildə Əbülfəz Elçibəyin Azərbaycan Respublikası Prezidentinin fərmanı ilə Azəryun Sənaye Dövlət Şirkəti yaradılıb və Sürət Hüseynov da bu şirkətin prezidenti təyin edilib. Ondan əvvəl isə 20 fevralda 1993-də Azərbaycan Prezidentinin fərmanı ilə Sürət Hüseynov hərbi birlik rəhbəri vəzifəsindən azad edilib. Təbii ki, irəliki söhbətlərimizin birində bu addımların niyə atıldığı haqqında da geniş məlumat verəcəm, təbii ki. Amma indi çox uzatmaq istəmirəm. Qısaca olaraq, faktlarla sizi düşünməyə dəvət eləyəcəm. Deməli, 10 fevralda Əbülfəz Elçibəy ilə Sürət Hüseynov arasında görüş olub. Sürət Hüseynova Əbülfəz Elçibəy onu səlahiyyətli nümayəndə statusundan azad etdiyini bildirib. 20 fevralda Sürət Hüseynov hərbi birlik rəhbəri vəzifəsindən azad olunub. 4 martda
Sürət Zeynov Əbülfəzilçi bəyin sərəncamı ilə yun şirkətinə rəhbər təyin olunub, ancaq Sürət Zeynov gəlib işinin başına keçməyib. Bakıya gəlib öz vəzifəsinin başına keçməyib. Və aprel ayının 28-də Rusiyanın prezidentinin xüsusi səfiri Vladimir Kazimirov Bakıya gəldi. Azərbaycanın müstəqil dövlətlər birliyinə üzv olması üçün israrla Rusiyanın bilirsiniz ki, xahişi var idi, tələbi var idi, istəyi var idi ki, Azərbaycan müstəqil dövlətlər birliyinə üzv olsun. Əbülfəz Elçi bəy və hakimiyyəti də bunu qəti şəkildə rədd edirdi. Daha öncə də bir neçə dəfə bu istiqamətdə xahişlər, təkliflər olmuşdu, rədd olunmuşdu. Nəhayət 28 apreldə Rusiyanın prezidentinin xüsusi səfiri Kazimirov Bakıya gəldi və bir daha qəti şəkildə rədd cavabı aldıqdan sonra elə həmin gün, əziz həmvətənlər, bu ayrıntıya diqqət eləyin. Elə həmin gün, deməli, Azərbaycanda Şamaxı şəhərində Azərbaycan iqtidarına istefa tələbi ilə miting təşkil olundu. Ayın 28-i və 29-unda Göyçay rayonunda yenə Azərbaycan hakimiyyətinə qarşı miting təyin olundu və Göyçayda təşkil olunan bu mitingin iştirakçılarının içərisində Azərbaycanın ana müxalifəti də iştirak edirdi. Və həmin gün 28 apreldə Gəncə şəhərində polis idarəsi rəisinin dəyişdirilməsinlə əlaqədar yenə də Gəncədə mərkəzi meydanda etiraz mitingi təşkil olunmuşdu. Və indi gəlirik ən düşündürücü məsələyə. 28 apreldə Azərbaycan MDB-yə girişi qəti şəkildə rədd elədikdən sonra 30 apreldə Gəncədə hərbi birlik yaradıldığı elan edildi. Sürət Hüseynov da bu birliyin səlahiyyətli nümayəndəsi seçildi. Birliyi yaradanların adlarını oxuyuram sizlərə. Eldar Əliyev briqada komandiri, Rəsul Mirzəyev alay komandiri, Saday Mirzəyev tabur komandiri, Bahadur Zeynalov tabur komandiri, Mehman Ələkbərov alay komandiri, Dəstəli Hacıyev tabur komandiri, Mehman Baxşəliyev tabur komandiri, Mahir Kərimov qərargah rəisi, Altay Bayramov tabur komandiri, Mirzə Ağayev ulaşdırma xidmət rəisi, Mixail Vasilyeviç Qriqaşov qərargah rəisi, Sergey Vasilyeviç Şiryayev qərargah rəisi, Nazim Bayramov tank bölük komutanı, Oktay Bayramov tabur komutan yardımcısı. Və indi gəlirik ən maraqlı bir məsələyə. Əziz həmvətənlər, burasına diqqətlə fikir verin. Deməli, bu birlik, hərbi birlik yaradıldıqdan sonra təklif olunur ki, Qurana əl basaraq Sürət Hüseynovu Ali Baş Komandan edənə qədər savaşacaq. Bunun üçün Qurana and içmə təklif olunur və kim təklif eləyir, bilirsinizmi? Həmin bu iştirak eləyən iki Rus bunu təklif eləyir ki, biz Qurana əl basacağıq və Sürət Hüseynovu Azərbaycanın Ali Baş Komandanı edənə qədər savaşımızdan vazgeçməyəcək, savaşacaq və onu Ali Baş Komandan yapacaq. Dəyərli həmvətənlər, indi bildinizmi Azərbaycanın Gəncə şəhərində başladılan qiyamın hardan idarə olunduğunu və əsas nəyə xidmət elədiyini? Mən faktları sizə dedim. Açıq şəkildə indi gerisini siz özünüzü analiz eləyin və əminəm ki, doğru qərarı qəbul edəcəksiniz. Sağ olun, var olun.